Dərman təminatı ilə bağlı layihə hazırlanıb. Azərbaycan Beynəlxalq Sığorta Forumu. Azərbaycanda ambulator şəraitdə dərman təminatı ilə bağlı layihə hazırlanaraq Nazirlər Kabinetinə təqdim olunub. Bunu icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev Bakıda keçirilən Azərbaycan Beynəlxalq Sığorta Forumunda bildirib. O qeyd edib ki, hazırda Azərbaycanda ambulator şəraitdə dərman təminatı yoxdur. Bu böyük bir ehtiyacdır. Bununla bağlı layihə təsdiq olunduqdan sonra qarşıdakı 3 ildə mərhələli şəkildə həyata keçiriləcək.